Azərbaycan xalqının tarixini vərəqlədikcə örnək hadisələrlə qarşılaşırıq həmişə. Onlardan biri də hər xalqa mənsub olmayan xeyriyyəçilikdir. Belə xeyriyyəçilik ənənəsinə sadiq qalan xalqımızın 20-ci əsr ictimai, siyasi, mədəni həyatında silinməz izlər görən, ömrünün sonuna dək təmənnasız xidmət göstərən, millətin inkişafı yolunda var dövlətini əsirgəməyən Bakı milyonçusu Hacı Zeynalabdin Tağıyev idi. O, müstəmləkə altında yaşayan hər cür tərəqqiyə, inkişafa səbəb olacaq vasitələrdən məhrum edilmiş millətinin sabahı üçün dövrün ziyalıları ilə birgə çıxış yolları axtarırdı. Yaxşı bilirdi ki, müsəlman Tatar adlandırılan millətinin tərəqqisi düşdüyü zülmət və zillət quyusunda qurtuluş üçün mədəniyyət, mətbuat təhsil lazımdır. 1897-ci ildən Hacı bu istiqamətdə fəallığını artırsa da, Rusiya imperatoru idarələrinin süründürməçiliyi ilə məsələnin həlli süni sürətdə yubadılar. Hətta icazəyə məktəbin binasının yerinin müəyyən edilməsi tikintisinə 4 il vaxt sərf olunur. Müsəlman qızlar məktəbi üçün bina Bakıda İsmailiyyə binasının yanında tikilir. Tariximizin və Cümhuriyyətin yadigarlarından sayılan Qızlar Məktəbi müsəlman ənənələrini Avropa modernizmi ilə bacarıqla birləşdirərək Azərbaycanda dünyəvi qadın təhsilinin əsasını qoyur. Maarifçilik tariximizdə Azərbaycan qadının təhsil almasında Tağıyevin Qızlar Gimnaziyasının böyük rolu danılmazdır. Bu məktəbi bitirən onlarla Azərbaycanlı qız sonradan millətimizin tərəqqisində yaxından iştirak edib. Məhz bu məktəbin yetirmələrindən olan Rəhilə Hacı Bəbəyova, Şəhrəbanu Şabanova, Şəfiqə Əfəndizadə, Qadın Xeyriyyə Cəmiyyətini yaradan Liza Muxtarova, həmçinin Naxçıvanda Qızlar Məktəbi açan Nazlı Tahirova başqaları cümiyyətin fəallarından oldular.